Her vaxtınız xeyir olsun. Milli Gimnastika Arenasında, Gimnastika Özel Gənclər Arasında AGF Junior Trophy beynəlxalq turniri keçirilir. Yarış 2 gün davam edəcək. Bugün start götürüb və yarışda 130-a yaxın idmançı, 20 ölkədən gəlmiş 130-a yaxın idmançı iştirak edəcək. Gimnastlar həm bədii, daha doğrusu həm fərdi yarışlarda qüvvəsini sınayacaqlar, həm də qrup hərəkətlərində, çox növçülü yarışlarında hakimlərdən ən yüksək balları almağa çalışacaqlar. Əslində, bu yarış gənclər arasında keçirildiyi üçün böyüklər arasında keçirəcək Avropa çempionatına hazırlıq xarakteri də daşıyacaq. 2004-2006-cı il təvəllüdlü iştirakçılar bu yarışda öz qüvvəsini sınayır. Bugün yarışlarda ilkin mərhələnin görüşləri başlayacaq, daha doğrusu ilkin mərhələnin çıxışları başlayacaq. Sabah isə AGF Junior Trophy-yə yekun vurulacaq. Yığmamızın gənc üzvləri bu yarışda iştirak edir. Söhbət Nərminə Səmədova, Nərmin Bayramova, Gəncə arasında Avropa çempionatının bürünc medalçısı Arzu Cəlilova, qrup komandasının tərkibində isə Mədinə Əsədova, Ləman Əli Muradova, Selcan Hadzadə və Milana Əkibarovanı görəcəyik. Bizdən hələlik bu qədər, realı izləməkdə davam edin.